Hamıya salam. Bu günləri biz belə bir maraqlı oyun oynayırıq. The Way of Life. Bu oyunda hər yaş mərhələsində olan ya vəzifədə olan insanların həyat tərzindən bəhs olunur bu oyunda. Oyun ilk baxışdan sadə qrafikə malikdir. Lakin dərinliyinə getdikdə çox mənalı oyundur. Gördüyünüz bu insan kütləsi bizə mane olmağa çalışır. Qarşıya getməyə qoymur bizi. Lakin biz irəliyə gedirik. Bu o deməkdir ki, irəliyə getmək üçün maneələri dəf eləməlisən. Yəni sən həmişə yoluna çıxanlar olacaq. İndi isə irəliyə gedirik. Ofis. İndi isə yaşlı bir adamın yaşadıkları əks olunur. Görürsünüz necə ağır tərpənir. Çətindir idarə etmək. Ups. Sağ olun. Görürsünüz maşınların bir hissəsi bizə yol vermir. Bir hissəsi isə dayanıb gözləyir. Bu da insanların ən düşüncə tərzinə malik olmadıqlarını göstərir. Biz oturub biraz dincəlməliyik ki, davam edə bilək. Çox çətin idarə olunur. Onu deyim ki, oyun Steam'də pulsuzdur. Yəni, hər biriniz yükləyib oynaya bilərsiniz. Həcmi də o qədər çox deyil, səhv eləmirəmsə 60 MB-dir. Yolu keçib bilsəydik. Ups. Gördünüz, yol vermədilər bizə. Amma halbuki dayamalı idilər. Yazıq kişi şirkət oldu. Biraz idarə eləmək çətindir, adam əsəbləri ilə oynayır. Ha, bu dəfə olmayacaq. Mr. Bean deyə bil. Ha, kestik. Yenə yorulub, I'm feeling weak. Mən özümü zəif hiss edirəm. Dönsəydi gələrdi qabağa. Aha. Gözləyək, yolu keçək. Aha, dayandılar. Gördünüz. Bu isə bizim kimi yaxşı insanlardır. İndi isə bir uşağın fantaziyasındayıq biz. Görürsünüz, bir axmaq fantaziyası var. Valla bizim vaxtımızda belə deyildi. Biz Sega ilə böyümüş insanlarıq. Ay Allah, necə də tullanır. Qışlardan da ehtiyatlı olmaq lazımdır. Gəlin vururlar adamı. Ups, gördünüz? Mane olurlar. Onu da deyim ki, oyun hələ early access-dədir, yəni 3 level var burada. Oyun tam çıxanda hərçə 20 missiya olacaq. Yəni pulsuz olacaq bunların hamısı. İnşallah əgər bəyənsəniz sizlərə çəkib göstərərəm. Və nəhayət məqsədə çatdıq. Pancik pancik götürdük. İzlədiyiniz üçün təşəkkür. Sağ olun. Görüşərik.